Hörmətli izləyicilər, sizə Xırdalanda Bakı-Sumqayıt magistral yoluna bir 150 metr məsafədə 3 nömrəli məktəbə, bir 100 metr məsafədə belə bir 3 otaqlı həyət ev təqdimatına gəlmişik. Burada kombidir, bura yığılıb, isitmə sistemi kombidir. Belə həyət yanı sahəsidir. 3-4 daş belə kürsülüdür. 3 otaqlıdır, kupçalıdır, tam əşyalı satılır. Burada giriş hissədir. Giriş hissədə sağ tərəfdə bir dənə belə bir yataq otağıdır. Pəncərələr də dəmir barmaqlardır vurulub. Burada mətbəxdir. Bu hissədə yenə bir yataq otağıdır. Pəncərələrin qarşısını maneə tutmur. Burada sanuzel hissəsidir. Burada da bir qonaq otağıdır. Hörmətli izləyicilər, həyət evimizi çıxıb satışa Xırdalanda Bakı-Sumqayıt magistral yola 3 nömrəli məktəbə 150 metr məsafədə 0,08 sotda, 1 sotdan azdır. Torpaq sahəsi, evin də kvadratı 65 kvadrat. Sənəd kupçadır. Qiymət 77 min manat təyin olunub. Təbii ki, real müştərilərə sahibi tərəfindən endirim nəzərdə tutulub. Real müştərilər, buyurun zəng vurun. Diqqətinizə görə çox sağ olun. Kimin də belə gözəl mənzilləri, həyət evləri varsa, satışına köməklik göstərə bilərik. Diqqətinizə görə çox sağ olun.